Salam hörmətli izləyicilər. Bu gün sizə Xırdalan şəhərində məktəbin düz yanında, park yaxınlığında, məşrut 50 metr məşrut keçsəm, bir dənə həyət evi çəkirəm, göstərəm. Bir həyətdə 2 ev. Elə bir ev yəəsi özü üçün tikdiyi evin, e, yəni yaşadığı evin və onun əlavə bir dənə də oğlu üçün tikibib, amma tam remont olunmayıb. Yəni şkaqtur vəziyyətindədir. İndi çəkib göstərəcəm sizə bu həyətin Bu giriş dərvasası, gördüyünüz kimi, bu giriş dərvasasıdır. Bu giriş dərvasasından evin həyətinə çəkəndə göstərim. Görürsünüzsə, həyətində 2 dənə rahatçılıqla maşın daxil olub və əlavə 2 dənə maşın daxil ola bilər. 2 dənə də maşın daxil ola bilər. 4 maşın girə bilər həyətinə. Bu həyətidir. Gələn həyətin o biri başını evimizə çəkib göstərəcəyəm sizə. Evimiz tam mülkiyyətdir, torpağım da, evin də quçası var. Banga boyrası, yəni ipoteka ilə həlləmək olar evimizi almaq olar. Bu evimizin yeni tikdiyi e, ev yəs oğlu üçün tikdiyi 2 e, otaq yuxarıda böyük kukhna, hamam, tualet, üzüsüm hamam, tualet, 2 otaq özə daşdakı quruqoy 4 tərəfi cüt daş. Görsünüz bu tikdiyi e, evini görən tikdi oğlu üçün evdir. Aşağı mərtəbədə də əlavə 2 dənə də otaq aşağıdadır. Və bu bir otağıdır. Buradan göstərəm baxın. Bu otağıdır. Bu da giriş qapısıdır burdan giriş qapısında. Solda bir dənə e, sanuzet tikməyə olar, yəni düzəltməyə olar. Düz qabaqda da bir dənə böyük zaldır. Burada bir dənə otaq gördüz birinci mərtəbənin. Bu da ikinci mərtəbədir. Baxın, düz qabaqda orada qonaq otağıdır, sağda bir dənə yataq otağıdır. Burada bir dənə mətbəxdir və sanuzetdir. 2 mərtəbəli Bak görə. Bir evdir, oğlu üçün ki böyəyətində. İndi ev, yaşadıqları evi özün çəkib göstərəcəm sizə. Görürsüz, bax bu həyətin belə maşın kimi maşın. Yəni bu maşın bura kimi, bu düz bura kimi 3 dənə maşın girir ikən. Buradan belə evin qarşısında qabağında bax oturma olar. Lazım olsa bura da maşın salmaq olar, görürsüz. Evin e, podvalı da var o biri evin. Onu çəkib göstərəcəm sizə. Bu evin qabaq fasad görünür, görürsüz o yaşanılan evin həmən bu evsə, bu yeni tikili evdir. Həyətində traptırdı, kanalizasiya, qazı, su işi hamısı normal vəziyyətdə. Bu evin qonaq otağıdır, həyətə baxır. Bu da e, mətbəxi həyə e, də həyətə baxır. Bura da ki, onun yuxsan. Gedək. Bura evin boya boy, yəni altı, üstü podvandır. Bura. Yəni şloq podvandır deməkdir. Ha. Hə. Bu mövə evin altının zirzəmisidir, zirzəmisi. Özü də boya boy, evin altı qədər hamısı bu verənci, meşələrlə dolub. Əliyəsi meşələri də burda, dur, ora qoyub. Bu evin altı zirzəmisidir. Həyəti bir də çəkib belə göstərərəm sizə baxın. Qabaqda görürsüz navets kimi ədilirlər evin üstünü verənci. Bu cür. İndi evə daxil olduq biz. E, biz daxil olduq indi evin içinə, e, evin e, burdan qalxaq evə piləkənlərinə. Həpsi 9 daş, o, belə kürsülü, yəni altı pədiballı bu yaşayışlı olan evdir. Bunun da ki bura qoyublar ki, uşaqlar belə burdan keçib, e, yəni trəkəndən yıxılmasınlar, nəvələri var, Allah sağsalım. Onun üçün düzəldiblər ona bura. Deyin biləsiz. Baxın. Tam hər tərəfli başa salıram ki, yəni biləsiz də burada nə var, hamısını özünüz dinləyin axı kimin. Baxın videomə. Və bu mətbəxidir. Mətbəx mebeli qalacaq evdə. Burada söz mətbəx mebelidir, həyətinə baxır pəncərəsi. Bu mətbəx mebelidir. Evimizin. Baxın. Mətbəx mebelidir. Keçən indi evimizin yataq otaqlarının çəkim göstərəm, sonra axırda qonaq otağını çək göstərəcəm. Bu yataq otağıdır. Dörd tərəf cüt daşdır. Üzümüz abiyata otağıdır. Döşəməsi taxtadır gözən ikinci yataq otağıdır. Bu yataq otağı böyükdür, biləsən. Yəni özü üçün tikilib də, satlıq üçün tikilən ev deyilmi? Yəni özü üçün tikilib, dörd tərəf cüt daş, Ərəbədə həyət də həyatda, oğlu üçün tikilibdir. 2 otaq yuxarıda, 2 otaq aşağıda. E, Remont lazımdır. 100.000 pul lazımdır. Ora qoyasan təmiz olanı qutarasən. 100.000 manat çox yox. Pəncərəsi görsüz, işıqlıdır. Yəni günəş şur özün olduğu əlavə həyəti var. Baxın belənsə düzdür, əşyaları çoxdur otaqda. Yəni evdə bax belə sıxlığa görə satırlar bu evi ki, yəni e, ayrı ayrılığında, yəni evlərlə alsınlar ki, yəni sıxlıq yaşanmasın. Və ailələri böyük, inşallah. Allah canlarını sağ eləsin. Hamının cümlemizin Allah canımızı sağ eləsin. E, və belə bir evdir. Keçən burdan da sanuzerini göstərim sizə. Evimizin sanuzeri. Baxın. Və həyət evimizin, bizim sanuzeridir bu da. Böyükdür, genişdir. Tam işlək vəziyyətdə. İndi qonaq otağını göstərəcəm sizə. Qonaq otağını Hə, hörmətli izləyicilər, bu koidor hissəsində, dəhliz hissəsində görürüz. Bu pilləkəni çəkin, mətbəx, yataq otağı, yataq otağı. Bu pilləkəndən qalxmaq görürsüz. Dəhəriz, sanuziy, bu da qonaq otağı. Genişdir qonaq otağıdır, görürsüz. Nə böyükdür, geniş qonaq otağıdır, pəncərəsi özəyitinə baxır. Evimizin yeri yenə deyirəm təkrarlayaram, məktəbin düz yanında. Yanında məktəb var. Park yaxınlığında, park da yaxınlığındadır, məktəb Hı -hı. də yaxında, mağaz인lər də düz yanında. Ə e, evimiz e, həyətində 4 maşın yerləşir görürsüz. Bu pəncərəsindən çəkib mənə göstərəm. Kupçası tam mülkiyyət. İpoteka bancına, yəni kim ipoteka ilə ev almaq üzrə istirəmsə baxırsız e, kanalımıza mənə zəng edirsiniz ki, mən gəlib ala bilərəm mi ipoteka ilə? Gedin bankla özünüz danışın. İpoteka bank sizə əgər pul verirsə, gəlin bu evi yəni alın. Evimizin qiymətini aşağıdan ordan yazacağam qiymətini. İndi çəkirəm, göstərəmsə baxın. E, Nömrəmi də qeyd edəcəm aşağıdan. 2 də nə bir həyətdə yəni 2 ev. Həyətnə geniş, gözəl evdir. Buyurun canım alın. Xahiş edirəm kanalda abunə olun ki, məndə belə evlər çox olacaq. Baxın, izləyin, alın. Sağ olun, sağ uduqla qalın.